Mənim bu dünyada bir diləyim var, bir yarpaq da baxsız solmayaydı kar. Analar gözünü dikib yollara, əlləri qoynunda qalmayaydı kar. Dünya vəfasızdı, yox ehtibarı. Çoxlarının ömrü kəsilir yarı, o böyük yaradan nə olaydı barı. Analara baxsız qıymayaydı kar. Toylar mövsümündə, payız ayında, bir şənlik olardı hay harayında, hamının anası övlad toyunda bir el havasına oynayaydı kar. Ərşə bülənd oldu amanım, ahım, ana fasibanım, ana fənahım. Sizə verdiyini nə ola Allahım, başqa bir kimsəyə verməyəydi kar.